Qaradağ rayonu Qobu Park yaşayış kompleksinin ərazisində yaşayan şəxslərdən biri rayon polis idarəsinin 10-cu polis bölməsinə müraciət edərək bildirib ki, evdə olmadığı müddətdə mənzilə daxil olan naməlum şəxs orada quraşdırılan kombi aparatını oğurlayıb. Həmin kompleksdə yaşayan daha 11 sakindən polis bölməsinə daxil olan eyni məzmunlu şikayət ərzəsində onların da evlərindən müxtəlif vaxtlarda kombilərin oğurlandığı qeyd edilib. Hadisələrin eyni yaşayış kompleksində və oxşar üsullarla törədilməsi, polis əməkdaşlarında oğurluqların eyni şəxslər tərəfindən törədildiyinə dair əsaslı şübhələr oyadıb. Qaradağ rayon polis idarəsi və 10-cu polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində 12 evdən kombi aparata oğurlayan şəxslər Sübhan Ağayev, Sənan Mustafayev, Orxan Müsrətli və Talih Haqverdiyev qısa zamanda saxlanılaraq istintaqa təqdim olunublar və onlar ifadələrində törətdikləri hadisələri etiraf ediblər. Qaradağ rayonunun Qobu yaşayış masivindən aşağı mərtəbələrdən, gecə radələrində daxil olub kombi cihazlarını aparırdı və onları satırdı. Oradan əldə etdiyimiz pulu öz aramızda bölürdük. Mən özüm baxırdım boş evlərə. Evdə olmayanda dostlarıma deyirdim, dostlarım yaxınlaşırdılar mənə. Orada oğurluq edirdik. Etdiyimiz oğurluqlarda mənə dostlarım kömək eləyib. Sənan, Sübhan və Orxan. Binalarda yaxşı olmayan yerlərdə və yaxud evdə heç kim olmayan vaxtı balkondan girib kombini götürürdük. Mən sürücü kimi qıraqda otururdum. Onlar oğurluq eləyib kombini götürəndən sonra maşına qoyub aparırdıq satmağa. Qeyd edək ki, kombiləri oğurlanan zərər çəkənlərdən ikisi şəhid ailəsidir. Polis əməkdaşları tərəfindən oğurlanan kombilərin bir neçəsi saxlanılan şəxslərdən aşkar olunaraq maddi sübut kimi götürülüb. Şəhid ailələrdən məxsus kombi aparatlarının qısa zaman ərzində onlara qaytarılması təmin ediləcəkdir. Faktlarla bağlı 10-cu polis bölməsində toplanan materiallar Qaradağ rayon polis idarəsinə göndərilib. Saxlanılan şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Qaradağ rayon polis idarəsinə, ərazi üzrə polis orqanlarına və 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər.